Bakı Nəqliyyat Agentliyinin təklifi əsasında Nazirlər Kabinetinin Yol Hərəkəti Təhlükəsizliyi Komissiyası daha 10 küçə və prospektdə xüsusi hərəkət zolaqlarının təşkil olunmasını təsdiq edib. Komissiyanın qərarına əsasən paytaxtın bir sıra küçə və prospektlərində avtobus zolaqları təşkil olunacaq. Üfüqi nişanlanma xətləri çəkilib, qarşıdakı günlərdə isə müvafiq yol nişanları qoyulacaq. Mikail Hüseynov küçəsində artıq bu zolaq təşkil olunmuşdur. Qarşıdakı günlərdə ərazidə xüsusi nişanlar da vurulacaq və nişanlar vurulduqdan sonra artıq digər sürücülər mütləq şəkildə bu zolağın tələbinə əməl etməlidirlər və bu zolaq artıq belə deyək də təyinatı üzrə tam fəaliyyət göstərdikdən sonra Mikail Hüseynov küçəsindən keçən 6 müntəzəm marşrut xətti üzrə sərnişin daşımaların keyfiyyəti daha da yaxşılaşacaq. Əgər bu günləri axşam pik saatlarında xüsusilə də Bayraq meydanı istiqamətindən şəhər mərkəzi istiqamətində, Bayraq meydanından şəhər mərkəzi istiqamətində avtobuslar təxminən bir 20-25 dəqiqə gecikməklə hərəkət edirlərsə, zolaqların fəaliyyətə başlamasından sonra təxminən bu məsafəni avtobuslar 4 dəqiqəyə keçəcəklər. Yəni ki, burada artıq 16 dəqiqə bu gecikmə aradan qalxacaq. Və bu da yenə deyirəm, indiki pandemiya şəraitində sərnişinlərin daha az müddətdə avtobusa səyahət etməsi və avtobusların dövrünün artması baxımından olduqca əhəmiyyətlidir. Eyni zamanda burada avtobusların sürət həddi də artır. Əgər indiki halda pik saatlarda avtobuslar bu hissədən keçərkən saatda 6 kilometr sürətlə hərəkət edirlərsə, zolaq fəaliyyətə başladıqdan sonra isə təxminən bir 30 kilometrə qədər bu sürət həddi artmış olacaq və bu da özü də yenə deyim ki, sərnişin daşımalarının səmərəli təşkil baxımından olduqca vacibdir. Bu zolağın təşkili ilə pik saatlarda və yolda hərəkət məhdudiyyəti olduğu zaman avtobuslar arası interval sabitləşəcək, orta hərəkət sürəti 6 km saatdan 25 km saata qədər artacaq. Sözsüz ki, bu zolağa digər avtonəqliyyat vasitələrinin hərəkət etməsi avtobus sürücüləri üçün belə deyək, bir növ maniyə yaradır. Əlbəttə ki, yol boyu müxtəlif üsullər vasitəsilə nəzarət ediləcək. Sözsüz ki, inzibati xəta tərkibi yaranan faktlar qeydə alınırsa, sürücülər məsuliyyətə cəlb edilə bilər. Ona görə də bir daha sizin televiziya vasitəsilə avtomobil sürücülərinə və sahiblərinə müraciət edərək bildiririk ki, bu zolaq yalnız ictimai nəqliyyat vasitələrinin sərbəst hərəkəti üçün nəzərdə tutulub. Qeyd edək ki, yol hərəkəti haqqında qanuna əsasən xüsusi hərəkət zolağı boyunca yalnız həmin küçədən keçən müntəzəm xətt avtobusları və operativ nəqliyyat vasitələri hərəkət edə bilər. Digər avtomobillərin isə zolaq boyunca hərəkəti qadağandır. Bu qaydaların pozulması inzibati məsuliyyət yaradır və 40 manat cərimə sanksiyası tətbiq olunur.